Anasına zəng edən Rus əsgəri 3 gündükü briqadasının minatanlarla sistemli atəşə tutulduğu və nəticədə 11 Rus əsgərinin həlak olduğunu deyib. Bu barədə Ukrayna Daxili İşlər Nazirinin müşaviri Anton Gerashenko məlumat və əsgərin səs yazısını paylaşıb. Dünən biz bataqlıqdan keçdik. 60 tankımız batdı. İndi biz onları yavaş-yavaş çıxarırıq deyə Rus əsgərinə məxsus olduğu bildirilən səs yazısında deyilir.